Ekoloji cinayete son! Ekoloji cinayete son! Xankəndi-Şuşa yolunda ekofəalların keçirdiyi etiraz aksiyası olan ərazidən sülməramlı kontingentə məxsus növbəti təminat kolonu hərəkət edir. Bəli, ərazidən, Xankəndidən üzü Laçın istiqamətinə 2 ədəd təminat yükü daşıyan avtomobil hərəkət etdi. Bu dəqiqələrdə sülməramlı kontingentə məxsus növbəti təminat yükü daşıyan avtomobil də ərazidən hərəkət etdi. Qeyd edim ki, bugün gün ərzində səhər saatlarından etibarən ərazidən 8 avtomobil keçib, onlardan 3-ü Qızılxaç komitəsinə məxsus avtomobil idi, biri sülməramlı kontingentə məxsus hərbi polis, biri təminat avtomobili, 2 kolon isə müxtəlif vaxtlarda sülməramlı kontingentə məxsus təminat yükləri daşıyan avtomobilləri idi və onlar rahat və maniyyəsiz şəkildə Xankəndidən üzü Laçın istiqamətinə hərəkət etdilər. Save nature! Save nature! Save nature! Save nature! Azərbaycan ayaqdır, sərvətinə dayaqdır! Azərbaycan ayaqdır, sərvətinə dayaqdır!